doğrudan da saatlarla insanlar yollarda kalır ve bunu sözle, demekle, tənqidle de həll etmək mümkün olmur. Dünyada tətbiq olunmuş bir mexanizm var. Saatlara bölmək olar. İnsanların bəzilərinin işi saat 7-də, 8-də başlasın, 9-da və 10-da. Müxtəlif dövlət qurumlarını bu şəkildə bölmək olar və bu işi həll etmək olar. O zaman da insanlar 3 saat, 4 saat yollarda qala bilməz. Elə bu yaxınlarda mən indi Finlandiya dostluq qrupunun üzvüyəm. Səfir də burada olanda onunla söhbət etdik. O da bu demək tıxacıları gördü. Və elə onunla söhbətdə məlum oldu ki, orada insanlar özü öz yolunu seçir. 7-də də işə gəlib 3-də çıxa bilər. Saat 6-da da işə gələ bilər. Əsas odur ki, sən həmin müddətdə öz vəzifəni yerinə yetirə biləsən. Bu baxımdan mən də düşünürəm ki, bax, bunu da Azərbaycanda tətbiq etsək yaxşı olardı.